İctimai Birliğinin sədr müavinəyəm. Mən də dövlətimdən xahiş edirəm. Bizi sizinlə qəbul eləsinlər. Necə lazımdır bir şəhid ailəsi kimi ona da hörmət qoysunlar. Məkanı cənnət olsun. Bizim üçün apreldə, 91-də, 44 gündə hamısı bizim üçün şəhiddir. Cəmi şəhidlərimizə məkanı cənnət olsun. Burada iştirak edən qardaşlarımızın canı sağ olsun. Allah kömək olsun. Təşkil eləyib, xərç qoyub. Xərç çəkən qardaşımızın da qazancı artıq olsun. Bəli, Nofər müəllim, qazancı artıq olsun. İnşallah ki, indən belə aydının körpələrinin xeyir işinə yığılar.